qaz çəkilişində işləmək üçün paytaxtda Göranboyun Tapqaraqoyunlu kəndinə gedən şəxs dəm qazından boğulub. Azərqaz İstehsalat Birliyinin tikinti departamentində traktor sürücüsü kimi işləyən Elşad Süleymanov kirayə qaldığı evin hamam otağında dəm qazından boğulub. Hadisədən xəbər tutan onunla bir evdə qalan iş yoldaşı dərhal aidiyyatı qurumları məlumatlandırıb. Biz burada bu su qoşana qasa çəkirik. Axşam mənim yanımda olub bu. Burada oturdu, çörək yedi, otaqda. Saat 12 işləyirdi. Gedi gedirəm sinməyə. Mən də qayıtdım, getdim. Uzandım, televizora baxırdım. Yuxu aparım mənim. 7-yə işləmiş, yuxudan durdum, gördüm, kravatı boşdur. Durdum, gəldim. Gəldim, səsləndim, gördüm, yox səs gəlmir, hamamda işıq yanıb. Qırdım qapını, girdim içəri, gördüm. Keçini burada, özdəki buz kimidir,